Selam olsun izleyen herkese. Sırada kalan tavşırığımız güneşli bir günde babayla neve el ele vererek sahil boyu gidirler. Babanın boyu 1 metre 70 santı, nevenin boyu 70 santı olarsa kimin kölgesi daha süratle gidir? Demek bunlar elleri tutup gittiklerine göre bunların kölgesiyle beraber gidir. Cevap olur C variantı. Bu 45'te mantıktır. Mən bunu belə fikirləşdim. 21 bölək 3, çıxaq 2, bərabərdir 5. 60 bölək 12, düşür 5, çıxaq 1, bərabər 4. Bu hesabla olur. 48 bölək 6, 8, çıxaq 3, bərabərdir 5. Demək, cavab olacaq C variantı. Burada isə deyir ki, ədədin sağına 2, 0 yazıb 2-yə böldülər. İstənilən bir ədəd götürürəm, məsəl üçün 5. Sağına 2, 0 yazıram. Götürdüyüm ədədə burada yazım ki, yadımdan çıxmasın 5 idi. Deməli, sağına 2, 0 yazdım, oldu 500. 2-yə böldüm. Düşdü 250. Bizdən soruşur ki, ədəd necə dəyişdi? 250-ni bölsəm 5-ə, 50 dəfə artdı. Yaxud 250-dən çıxsam 5-in, 245 vahid artdı. İndi görək bunlardan hansı uyğun gəlir? 100 vahid artıb, yox. 50 dəfə artdı, bəli. Deməli, cavabımız olur B variantı. Burada deyir ki, uzunluğu 200 metr olan bir qatar bir dirəyin yanından 10 saniyə ötüb keçdi. Əgər qatarın uzunluğu 200 metrdirsə və dirəyin yanından 10 saniyə keçibsə, qatarın sürətini hesablaya bilərik. Bu 200 metri bölürük 10-a. Düşür 20. Deməli, qatarın sürəti saniyədə 20 metrdir. İndi deyir, o uzunluğu 1 kilometr olan tuneli neçə saniyəyə keçər? Tunelin uzunluğu 1 kilometr, yəni 1000 metr. Bir də qatarın öz uzunluğu 200 metr. Deməli, bunun ümumi gedəcəyi yol olur 1200 metr. Və sürəti də saniyədə 20 metrdir. Deməli, 1200-ü böləcəyik 20-yə. Düşəcək neçə? 60. Deməli, 60 saniyəyə keçər. Cavabımız olacaq C variantı. Burada isə deyir ki, A, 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 üstə gələk. A, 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 rəqəmləri eyni olan 3 rəqəmlə dəddir. Və bir də üstə gələk B, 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 bərabərdir 2553-ə. Deyir, B5 olarsa A-nı tapın. B5-dirsə, deməli, bu üçüncü ədədimiz 555-dir. Onda 2553-dən çıxarıq 555-i. Burada neçə qalacaq? 13-dən 5, 8. 14-dən 5, 9. 14-dən 5, 9. Bu da 1. 1998. Bu da iki eyni ədədin, iki eyni üç rəqəmli ədədin cəminə bərabərdir. Onda 1998-i bölərik 2-yə. 19 2-yə 9 dəfə 2 18. Burada bir qalıq. 19 2-yə 18. Deməli 999 eləyir. Deməli A da bərabərdir 9-a. Cavabımız olur D variantı. Bu məsələnin şərtində deyir ki, ata oğlundan 21 yaş böyükdür. Deməli, burada var oğul, bir də var ata. Həm tam hissə modeli ilə, həm də tənliklə həll etmək olar. Oğulun yaşı olsun A. Ata oğulundan 21 yaş böyükdürsə, onun yaşı olur A plus 21. 4 il sonra o oğulundan 4 dəfə böyük olacaq. 4 ildən sonra atanın yaşı plus 4, oğulun da yaşı plus 4 artacaqdır. Onda atanın yaşı, yəni bu, 21-lə 4 topluyuruq, eləyir 25. A plus 25 bərabərdir. Oğulun yaşından, yəni A plus 4-dən 4 dəfə böyük olacaq. 4 vurulsun, A plus 4. İndi bu tənliyi həll edək. A plus 25 bərabərdir. Mütəzən açıq 4A. Üstə gələk, 4 vuraq, 4, 16. İndi A-ları bir yerə yığırıq. A bunun yanına keçəndə olur 4A minus A, burada qalır 3A. 16-da keçir 25-in yanına. Qalır burada neçə? 25-dən 16 çıxanda 15-dən 6. 9.
Buradan alırıq ki, A bərabərdir 9 bölək 3. Deməli, A bərabərdir 3. A ilə kimin yaşını işarə eləmişdik? Oğulun. Deməli, oğulun 3 yaşı var. Onda ata oğulundan 21 yaş böyük olmuşdu. Atanın neçə yaşı var? 3 plus 21, 24. Deməli, cavabımız olur A variantı. Bu da maraqlı tapşırıqdır. Deyir ki, öz təhlil rəqəmindən 7 dəfə böyük olan 2 rəqəmli ədədin rəqəmləri cəmi neçədir? 2 rəqəmli ədədi işarə eləyək A, bir də B. Təhlili B olsun, onluğu A. Təhlil rəqəmindən 7 dəfə böyükdürsə, bu bərabərdir 7 vurulsun B. Burada A, B-ni, elə bilin ki, 12-ni biz bərabərdir 10 üstə gəlir 2 kimi yazırdıq mı? Onda bunu yazarıq, AB-nin yerini yazarıq 10A, üstə gələk B bərabərdir 7B. Buradan bu B-ni keçirərik bu B-nin yanına, onlar 10A bərabərdir 6B. İndi B-ni A-dan asılı olaraq tapa bilərik. B bərabərdir 10A bölünsün 6. Artıq burada seçmə üsulundan istifadə edəcəyik. A-ya qiymət verəcəyik, ona uyğun olaraq B-ni tapacaq. A-ya 1 verirsək 10 vurulsun A, 10 vurulsun 1 bölünsün 6 olur. Tam ədəd alınmır. 2 verirsək 26-ya bölünmür. 3 verirsək, deməli A 3 olanda B neçə olacaqdır? 3 vura 10, 30 bölək 6, 5. B olacaq 5. İndi gəlin bu ədədi yoxlayaq. A-nın yerinə 3 yazırıq. B-nin yerinə 5 yazırıq. 5. Təhlilimiz 5-dir. Deməli, bu da bərabər deyilmi ki, 7 mislinə bərabərdir. 7 vurulsun 5-ə. Bəli, şərtimiz ödəndi. Deyir ki, bu ədədin rəqəmləri cəmi neçədir? Yəni, 35-in rəqəmləri cəmi. 3 ilə 5 eləyir 8. Cavabımız olur A variantı. Burada isə deyir ki, uzunluğu 6 metr uzunluqda olan məftili əyərək kvadrat düzəltdilər. 6 metrimiz bərabərdir 60 desdir. Kvadrat düzəldə bilərsə 64-ə bölməliyik ki, görək tərəfi neçədir? 60 bölək 4 bərabər 15 desimetr. Deməli, alınmış kvadratın tərəfi 15 desidir. Sahəsi nə qədərdir? S bərabərdir 15 vuraq 15. Bu da eləyir 225 kvadrat desimetr. Deməli, cavabımız olacaq D variantı. Burada deyir ki, 15 taxta parçası var. Onlardan bir neçəsini 3 hissəyə böldülər. 37 parça alındı. Neçə taxta parçasını kəsdilər? Deməli, bu da seçmə üsulu ilə həll olunan məsələdir. Cəmi taxtanın 15 dənədir. Bir neçəsini kəsdilər. İndi variantlardan istifadə edirəm. Tutaq ki, 8-ini kəsiblər. Onda neçə parça qalıbdır? 15-dən 8 çıxanda qalır 7 üstə gələk. O 8 parça ki kəsilmişdi, hərəsi 3 hissəyə kəsilmişdi. 8 vuraq 3 bərabərdir 24 üstə gələk 7. Bu da eləyir 31. Deməli 37 alınmadı. İndi onu yoxlayıram. 10 dənəsini tutaq ki kəsiblər. Onda 15-dən 10 çıxanda qalır 5. 5 üstə gələk 10 vuraq 3. Bu da eləyir 35. Yenə alınmadı. Onda 11-i yoxlayıram. 11-ini kəsiblər. 11-in kəsiblərsə deməli neçəsi qalıbdır? 4 dənəsi. 15-dən 11 çıxırıq, 4 qalıb. 4 üstə gələk. 11-inin də hər biri 3 hissəyə bölünübdür. Eləyir 33, bu da 4. Eləyir 37. Deməli cavabımız olur D variantı. Burada deyir ki, şəkildəki fiqurun perimetrini tapın. Fiqurumuz 1, 2, 3, 4, 5 bucaqlıdır. Bura 2x-dir bir tərəfi. 2x plus. Bu, yəni 2x minus 1-dir. 2x minus 1 üstə gələk. Bu, 3x minus 2-dir. 3x minus 2 üstə gələk. Bu, x plus 6-dır. Plus x plus 6 üstə gələk. Burada bir də var 3x. İndi baxırıq. Dəyişənlərin altından xətt çəkək 2x. Bu da gəldi oldu 4x. Bu da gəldi oldu 7x. Bu da gəldi oldu 8x, 3 də gəldi buradan oldu 11x, oldu 11x. İndi baxırıq, görək burada nə var? Çıx 1, çıx 2, çıx 3. Yəni, burada 6 var, plus 6. 6-dan da 3 çıxanda qalır 3. Deməli, 11x plus 3. Cavabımız olur C variantı.
Burada ise deyir ki, saat 22:00-dan saat 2:00-a qədər olan müddət sutkanın hansı hissəsidir? 22 axşam saat 10-dur. Gecə saat 12-yə qədər, yəni 24-ə qədər nə qədər vaxt keçir? 2 saat. 2 saat keçdi. Sonra da gecə 24-dən saat 2-yə qədər də 2 saat vaxt keçdi. Üstə gələk 2 saat. Bu da eləyir 4 saat. İndi 4 saat sutkanın hansı hissəsidir? Bir sutkamız da bərabərdir 24 saat. Onda 4-ü bölürük 24-ə və ixtisar eləyirik. 4-4-ə böləndə 1 düşür. 24-də 4-ə böləndə 6 düşür. Deməli 6-da 1 hissəsi imiş.